Bismillahirrahmanirrahim. Alhamdulillahillahi vahdahu wassalatu wassalamu ala man la nabiya badham ma bat. Deməli davam edirik Furuq kitabından olan məsələləri. Yəni bu inşallah ki axırıncı məsələlər qalıb. 2 üç məsələ qalıb. Onlardan biri deyir ki el məsələtu at-tasi'a, 9-cu məsələ, yəni bu mövzuda, yəni küfr e, mövzusunda. Yə ondan qabaq imandan danışmışdı. Yəni bu axırıncı mövzu küfr mövzusudur. Yəni küfr nə ilə olur? Etiqadla, sözlə, əməl, feillə, bir də şək ilə. Və deyir ki, اطلاق بعض من دخلت عليه شبهه الإرجاء في أصرنا القول أن من حكم بكفره أين؟ بأمن من الأعمال في إنما حكم عليه بذلك لأن ما قام به من عمل الكفر دل على كفر الباطن. Deməli müasir ircə şübhəsi daşıyanlar deyillər ki kimə müəyyən olaraq küfr hökmü çıxarılırsa o dir etdiyi əməllərin əsasında hansı ki əməllər edib feynə mə hukmə əleyhi bizalik ona yalnız o əməlinin o etdiyi əməl küfrdür zahirdə o əməlinə görə yox nəyə görə hökm verilir o əməli batindəki küfrünə dəət etdiyi üçün verilir ona səndimə küfrü küfr hökmü. Yəni etdiyi zahirdə olan əməlinə görə yox, onun o zahirdə olan əməlin batindəki küfrə davət etdiyi üçün ona küfr hökmü verir. Yəni müasir şübhələrdəndir. Müasir irici şübhələrindəndir. Bu da nədir? Qapa açır ehtimala. Yəni sən görsən bir adam bütəsəcdədir. Dəfələrlə danışmışıq bundan qavaqda. Sən ona ehtimal yaradırsan. Qalbinə baxmaqda, yəni qəsdinə baxmaqda ehtimal yaradırsan. Yəni o kafir olur nə vaxt? Nə vaxt ki onun qəlbində o qəsd var. Nə vaxt ki onun qəlbində o küfr istəyi var. O zaman, o zaman o zahirdəki o feil dəlailət edir batindəkinə. Aydındır? Bu da buların yəni şübəsidir. Deyir ki, vaqatəqədemə radu zəlikə və beyən butlənihə bu artıq deyir ötmüşdür bunun, deyir radddir. Buna radd etmək Yəni buna radd olunmuşdu və bunun batil olması da bəyan olunmuşdu. Wa inne salafiyyyə kəffirun bil-amal al-küfrī ma 'adami i'tibār al-qasdi al-qalbī. Ki salef küfrü əmələ görə təkfir etmişdilər qəlbindəki qəsdə qaytarmadan. Və ya ol ilm bil küfr al-batin qasdan. Və ya batindəki, yəni küfrün qəsdini bilmədən Yəni e, zahirinə görə təkfir hökmü çıxartmışdılar. O nəseləf yəqrirun ən kəfr zahir mustəzim lil küfr al-batin. Lakin səlef təsdiqləyir ki səlef təsdiqləyir ki zahirdəki küfr batindəki küfrü gərəkdir. Bu beyəqki mənada deyil. Beyəqki deyir ki dəlalət edir. Bu bu isə deyir ki mustəzim ləzm bəxtdəyin sözdür, ləzm gərəkdir küfr gərəkir. Yəni mənası nədir? Mənası odur ki, bir adam fəili ilə küfr edirsə, məsələn, isteiz edirsə Allahın dini ilə, ayətləri ilə isteiz edirsə, bu o isteizasına görə artıq kafirdir. Dədiyi sözə görə artıq kafirdir. Lakin sələf rabitə gördüyü üçün deyir ki, mümkün deyil ki, onun daxili də salamat qalsın bu şeydə. Yəni mümkün deyil insan daxilində salamat olsun üzdə yəni küfr söz desin, isteyiz etsin. Mümkün deyil. deyil. Bu deyir onu gərəkdirir. Deyil. Amma o demək deyil ki, sən baxmalısan onun qəsdinə, batınında. Yəni qabaqcadan bu küfr etmişdi deyən üzə çıxdı. Bunlar deyə iddia etdik kimi. Bunların iddiası nədir? Bunlar deyirlər ki, küfr qabaqlayıb, batınında içində küfr var idi və o üzə çıxartdı onu. Biz bildik ki, hə, bu kafirdir. Yəni biz onun qəsdini bildik. Ondan sonra dedik ona kafir. Elə deyil. Onun anlamı odur ki, insan mömin idi, günlərin bir günü isteyzə elədi. Necə ki bu ayədə keçir. Allah dinini və ayətlərini isteyzə etdi. Kafir oldu isteyzasına görə və eyni zamanda da batını da kafir oldu. Batında da küfr etmiş oldu. Çünki batın mümkün deyil, salamat qalsın. Batında yüngül yanaşıb deyə Aydındır. Yəni bu fərqlilik oların dediyindən, çünki onlar onu qəlbə qaytarır ehtimal yaratmaq üçün. Aydındır? Yəni qəbrə səcdə etməyi istəyir, etmək baxır, axtarır ki, qəlbində bunu istəyib-istəməyib. Məsələ o deyil. Dedi dili ilə. Qəlbində də salamat qalmadı. Çünki rabitə var. Aydındır? Bununla onun arasında fərq. Və o görür ki, Və sələf yikrarurlar ki, küfr zahir müstəzəm li küfr-ül batin. Ona görə də deyirsələr sələf deyir, təsdiqləyir ki, zahiri küfr gərəkdirir batinin küfrünü. Əks olaraq limə yulebbi suhəbəd mən daxilət ali şübhətu l-mürciə, əks olaraq kim ikidir, təlbis edir, qarışdırır cemaat üçün. Yəni mürciə şübhəsi daşıyanlar deyillər ki, Yaron annə kufra zahir lä yakunu illə və huwa məsbukun bi kufril batin. Yəni zahirdəki küfr zahirdəki küfr olmazdı, əgər bunu deyir batindəki küfr qabaqlamasa idi. Fə huwa kufr bi'etibar delalati ala kufril batin. Bu deyir kafirdir, üzdə zahirdə ona görək edir, batində deyir kafirdir. Yəni, bunlar belə deyirlər. Yəni demək batını axtarmaq lazımdır. Valmurciyatul əvail, əvvəlki murciyalar deyir, yəni təsdiqləydilər ki, Ən <coughs> əmel la yekun kufra inem yuhkam bil kufr ala failihi iza amila amelen dela ala kufrul batin yani bir əmel özü özlüyünde deyir kufur sayılmır yani yalnız deyir kufur hökmü faile verilir ona görə ki onun əməli batindəki küfrə dəlalət edir ona görə yox ki bu əmel özü küfrdür ona görə ki batindəki küfrdür Ayındır. Küfr öz özlüyündə, yəni zahirdə olan o əməl küfr deyil. Küfr nədir? Onun batınında etiqadıdır. Onun batınında olan o etiqaddır ki, bu əməli edir. Əməl özü özlüyündə küfr deyil. Eyni şey bular deyirlər, amma bir nüansdan təsdiqləyərək Əhlüsünnənin formulasını, tərifini dalıca da bu ziddiyyəti gətirirlər. Eyni qabaq qılan dediyini Qabaqçılar deyirlər ki, necə ki dedik, qabaqçılar təsdiqləyirlər. Deydildilər ki, əmel özü küfr deyil. İmandə necə idi? Əmel imandan idi? Yox. Ehtiqad idi imandan. Düzdür? Küfr onun əksidir, güzgüsüdür. Düzdür? Əmel küfrdəndir? Yox. Ehtiqaddır küfrdən. Aydındır? Deməli, bir zahirdə olan bir əmələ biz baxmayacağıq. Baxacaq nəyə? Onun ehtiqadına hansı ki nəticədə bu əməl olub. Aydındır? Bu əvvəllərində dediyi idi. O amma məndə xərisə alə şübhətul ircə fi asrına günümüzdəki deyir, yəni ircə şübhəsi daşıyanlar isə deyirlər ki, fəminhum men aqarra bima qarrarahu sələf. Sələf iqrar etdiyini təsdiq etdiyini onlar da təsdiq edirlər. Nəyi, hansı hissəsini? Deyirlər ki, küfr sözlən olur, əməllə olur, ehtiqadla olur, şəknən olur bu hissəsini təsdiqləyir. Sonra deyir: "Valakin lakinuhu yun qeydu hobi qaulih". Sonra bu dediyini pozur, yəni onun ziddinə gətirdiyi bir başqa sözlə. Deyir ki: "Kullu kufr fi zahir fa huwa masbuqun bi kufrin fi batin". Zahirdə olan hər bir küfr onu deyir batindəki küfrdür qabaqlamışdır. Birinci deyir oradan qaynaqlanmışdır. Aydındır? Yəni etiqadına qaytarır. Və o deyir ki, "Ləyuhkam bi kufril amil illə zekənəl əməlül kufri sadır anhu dallə əl-küfrül batin." Bir adama deyir, "Əməl küfrüdür, hökmü vermirik ta o vaxta kimi ki, onundir batinindəndir elə gəlməyincə bu söz." Aydındır? Yəni bir sözlə, yəni batinin araşdırılmayınca, batinindəki bilinməyincə, o ictihad üzə çıxmayınca dediyi bu söz, etdiyi bu, bu feyl özü-özlüyündə küfrü ehtimal edəcək. küfür sayılmayacaq. Necə ki bayaq dedik. Bütün səhifədə etməyək, ondan qabaqki dərslərdə də də keçdik. Ehtimal qoyur ki, bəlkə tavaf eləmirdi, sənə də məqəbi axtarırdı. Yəni belə şeylər. Wa hadha tanaqut fadih mudhhiq mubkin. Budir ziddiatdir, yəni biabrçidir, həm güldürücüdür, həm ağladıcıdır. Nesəllullah el-afiya. Allahdan dil salamatçılıq diləyirik. Fennel amala Yusufu bi'annahu kufrun iza dallat an-nusus min al-kitabi vas-sunnati ala annahu kufrun. Bir əməldir küfr və səf olur. Nə vaxtı ki ona Quran və sünnə küfr hökmü verir. O zaman. Keme Yusufu fa'iluhu bi'annahu kafir. Necə ki onun fəili də yerin yetirəndə kafir bəsf olunur. Min ghayri aitebar bi madlulul amal ala kufril batin etibar etmədən, yəni baxmadan ki, onun batini buna dəlalət edir yoxsa yox. Baxmadan ona. Yəni sələf rabitəni gətirəndə bu məqsəddən gətirmirdi ki, daxil ilə batin, daxil ilə zahir bir-birinə bağlıdır. Məqsəd o deyildi bunu deyəndə. Aydındır? Məqsəd o əməllərin, əməllərin imandan və küfrdən sayılmasına görə idi. Bunlarsa əksinə əməllərin sayılmamasına görə gətirirlər bunu. Ki yenə yəni, bizə etiqada baxırıq. Küfr yalnız etiqadla olur. Aydındır? O görə deyir ki, "Wa hadha huwa mu'taqidu salaf icmaən." Bu da deyir sələfün icma olaraq etiqadıdır. Əks olaraq, yəni murcialara "Wa ahta rumayyuqu bih ashabu hadhihi da'wati al-irciyeyyə tahrifuhum linususi al-kitab və sunə və icma və kəlamu al-uləmə" və anaka lə təvafuqə əhwailərim və ihtac bəhə alə batilərim. Və deyir, daha da deyir, yəni təhlükəlisi odur ki, budur, yəni çağırışçılar, ircaya çağırış edənlər Quran, sünnə, icmanın və alimlərin sözlərini deyir, öz istədiklərinə deyir, əyillər, yönəldirlər. Öz havalarına uyğun bunu edirlər ki, öz batillərinə bir dəlil olsun deyə. Və misalüsəlik bunun misalı Şeyhül İslamın sözü, rahimehullah, yəni İbn Teymiyanın sözü. İbn Teymiya deyir ki: "Mekanı küfrun min al-amali zahira", yəni zahirdə olan deyir küfr əməlləri, məsəl üçün bütə səcdə etmək, Rəsulu söymək və bu kimi şeylər. Bu deyir yalnızdir ondan dolayı gəlir ki, onun batnindədir küfr var. Şeyhül İslam, yəni batnindədir küfr var. Ondan irəli gəlir Şeyhülislam bu sözünü bayraq edib deyir ki, yox, küfr eytiqadla olur. Zahirdəki yox, eytiqadla olur. Şeyhülislam isə bunu qəsd etmir. Şeyhülislam demir ki, yəni bu öz-özlüyündə küfr deyil. Məyar qəlbdir. O demir. Ve yecəlunə hāzənəqəl qāidatan yəntəlikunə minha li-təhsil ircəyihim bu qaydanı bu dir nəqli özləri üçün bir qayda kimi qoyurlar, düstur kimi qoyurlar ki, öz ircə fikirlərini bunun üzərində deyir, yəni e təhsis etsinlər. Və nə kullu əmel küfrî kə səcûd li ṣanam la yakunu küfrən illə izadə lə alə küfril batin. Yəni hər bir küfrə əməl, misal üçün bütə səcdə etmək kimi, öz-özlüyündə deyir küfr olmayacaq, ta ki o deyir batinində deyir küfrə dəlalət etməyincə. Aydındır? Və əmənə annəhu ləv qad quddirə annəhu waqa fihi bimə lah, yudill aləyhi küfrul batin, və huwə indəhum qəṣdul wuqûfi lə küfr və iradəthi rəddi anil islam lam yuhkam bimujarrad az-zahir alayhi wa deyiller ki fikir ver ve iddia ediller ki bu nüans əsas budur annahu law quddira hatta dir taqdir olunsa ki annahu waqa fihi bima la yadullu ala kufril batin agar ondan ele bir şey irəli gələrsə ki onun batininin küfrünə dir dəlalət etməsin yayındırsın onu daxilindəki küfrdən ha ve hu enduhum Onlara görə nədir bu? Həmin yayındıran qastul huquu fil kufri va iradati. Yəni küfrə deyir qəsd etmək, onu istəmək. Yəni mürtəd olmağı istəmək. Yəni bu yayındırıcı şeydir deyir. Bunu istəmirsə deməli kafir deyiləm. Hə? Lam yuhkam bi mujarrad zahir alayh. Onda deyir mucarratdır, ancaqdir təkçi, ancaq zahirinə görə deyir ona hökm verilməyəcək. Çünki küfr istəmir də axı. Yəni küfrü istəmirsə insan sadəcə deyirsə görəyi dey bax sadəcə deyir küfrü istəmir ki budur kafir olmayacaq. Yəni istəyizə eləyir Allahın dinini amma istəmir istəyizə eləsin. Məqsədi o deyil. Kafir olmayacaq deyir. Wa haza huwa qaulul murci'a allazi yukarriruna en en la kufra illa bi'i'tiqat. Bu da deyir, yəni səfirdir. Murciaların sözüdür ki, hansılar ki təsdiqləyirlər ki, küfr yalnız etiqadla olur. Yəni mən istəməliyəm, etiqad etməliyəm ki, kafir olum. Yoxsa ki, niyə kafir olur ki, söz dedi də? Wal murad wallahu alam min qaul şeyxül İslam ibn Teymiyyə rahiməllah. Qaldı ki, şeyxül İslamın sözünə gəldikdə ki, orada deyir məqsədi nədir? Yaxşı. Bunlar onu bayraq eliblər. Həqiqətdə isə məqsədi nədir? Əlləzə təəlləq bi hāzə o məsəlehə, yəni bu və bunun kimi kimilərdir. Şeyh İslamın sözünə əsaslanıb deyillər. ənna man təhaqqqa bihi vasul küfr bi zahir fa huwa kafirun bil batin luzuma. Yəni kimdə ki, zahirdə deyir küfr vəsvidir, gərçəkləşibsə, o gərəkdir batində də deyir kafir olsun. Şeyh İslam bunu qəsd edir. Kimdə ki, zahirdə deyir küfr vəsvi, təhqiq olunubsa, gərçəkləşibsə, gərək ki O deyir, batında dədir kafir olsun. Li'ennehu la yatasawwaru kufr bi'z-zahir ma batin salim. Çünki mümkündür ki, zahirdə küfr təsəvvür olunsun, batında dədir salamat. Salamat qalması. Mümkündür o batında dədir salamat qalsın. Təsəvvür olunmur belə bir şey. Yəni üzdə dədir isteyizə edən, Allaha söyən, misal üçün, bütə səcdə edən mümkündür ki, qəlbdə dədir salamat olsun. Aydındır? Yəni Şeyx Hüsnanın qəsdidə burada budur. Fələ yəqəl kəfir fi zahir möminul bil batin və ona görə də deyilməz ki, zahirdədir kəfirdir, batində isə mömin də ola bilər. Deyilməz buna. Çünki zahirdə kəfirdisə, mümkün deyil batində də kəfir olmasın. Aydındır bu? Hə? Çünki o etdiyi zahirdə elən səcdəsi, isteyzası, söyməsi mütləqdir ki, qəlbi də salamat deyil. Aydındır bu? bəxilaf gül an ki hər kəfər fi zahir fəhu məsbuq bi kəfər el-batx əks olaraq buların dediyinə hansılar ki deyirlər ki zahirdə olandır küfr biz onu nəticə alırıq ondan ki o batində də ondan qabaq deməli küfrü var imiş yəni bu sözə əks olaraq bu söz bu söz o sözdən fərqlidir baxmayaraq aralarında oxşarlılıq var zahiri cümlədə amma bu sözün altında başqa şeylər durur bu sözün altında nə durur İnnamel küfr bil i'tiqadat. Küfr yalnız eytiqadla olur. Aydındır? Bu da bu da nədir? Murcaların batil fikirləridir. Fəhz ilə dəlillə aləyhi. Və buna heç bir dəlil yoxdur. Və səbiqə läh min kəlam ehli-l-ilm. Elm ehlindən də bundan qabaq bunu heç kəs deməyib. Bəllə nas belə nasu dallun ala xilafiha. Kəma fi qəulih taala. Əksinə deyir nasdir, bunun əksinə dələt edir. Nəcis ki Allah Tala buyurur. La ta'tazirū qad kafartum ba'da īmānikum. Üzür haqlıq etməyin, siz artıq imanınızdan sonra kafir oldunuz. Fa'sbatə kufrahum bi-zahir wal-batin ba'da īmānikum. Yəni onlar iman etmişdilər, Allah deyir iman etmişdilər. Ondan sonra deyir, kəlmədən sonra həm zahirdə həm batinində də kafir oldu. Kafir oldular. Waləm yakun kufruhum bi-zahir dalīl 'alā kufrihim bi-ibtidā'il-batin. Və onların deyir zahirdəki küfrü ondan dolayı deyildi ki, qabaqçadan uca kafir idilər. Necik bular iddia edir. Əksinə Allah Tala deyir ki, onlar iman edəndən sonra kafir oldular. Yəni iman var idi bunlarda. O sözdən sonra kafir oldular. Aydındır? Kəme yəqulu haza el-mütəfəssif necik bunu deyir bu fəlsəfəçi deyir və bunun mislində olanlar. Nə qədərdir? Davam edirik. 10-cu məsələ. Es-sələf yəkarrirun en-nükfər <laughs> fi bab hukm alayhim bil-küfr zahiran və batinan. O zahiran dun el-batin alə anwa Sonra deyirsə hələflər təsdiqləyirlər ki, eee küfr babında 2 forma var da. Həm zahir, həm batında kafir olması bu birincisi. İkincisi isə zahirdə kafir olması, batında yox. Bu da necə olur? Gələcək ona. Bəyahki misallar, bəyahki misallar. Bunlara radd olaraq idi indiki misallar başqa nöqtəyə nəzərdəndir. Yəni küfr iki formada olur. Yəni bir insanın küfrü həm zahirdə, həm batinində olur, ya da ki, ancaq zahirdə olur, batinində olmur, gəlir onu. Birincisi həm zahirdə, həm batinində olan. Meyyuhkam aleh bil küfr zahirən və batinən. Kimə ki həm zahirdə, həm batinində küfr hökmü verilir. Mimmen mə, mimmen vaqa fi şirk və naqit. Kim ki şirklə düşüb, yoxdur, İslamı pozacaq şeylərə düşüb və ona deyir risale hüccət qalxıb. Kimə ki risale hüccət qalxıb. Fa hazı kafirun fi zahir wal batin. Bu kəsdir həm zahirdə, həm batında kafirdir. Fe men azharal kufra w artaqabennaqidan minna vakit me akiyam al hujjat risale alayhi fe huwa yahkam alayhi bil kufr zahiran wa batina. Kimdir yəni izhar edərsə küfrü, İslamı pozacaq şeylərdən hər hansınısa izhar edərsə ona risale hüccət qalxandan sonra o ona deyir həm zahirən həm batinən kafir hökmü verilir. Necə ki Şeyxülislam Rəhiməhullah buyurur: "Həulə'l qailun biqol Cəhm və Salihi" o kəslər kidir. Şeyxülislam İbn Teymiyyə Rəhiməhullah deyir ki, o kəslər ki Cəhmin və Salihin sözü kimi, yəni Cəhmilərin sözü kimi deyillər katsarru bi an sabba Allahi wa rasulahu wa takallam bit taslis wa kullu kalimatin min kalamil kufr <laughs> laysa huwa kufran fil batin ular ashkar deyiller ki Allahı söymək, Rəsulu söymək, üçlük demək, Allah üç, üçündən biridir demək və bu kimi yəni küfr kəlimələri söyləmək bunlar deyir batində deyir küfr olmaya bilər. Zahirdə küfr olsa belə batində küfr olmaya bilər. ولكنه دليل في الظاهر على الكفر لكن بular deyir yani zahirdədir dəlildir batindəki olan küfrə bundan qabaq dediyimiz kimi tamam hə? bundan qabaq bu ayəc üzmə həzə en yəkun həzə səb əşatim fil batin arifan billahi muvahhidən lahu mu'minən bih çünki deyir mümkündür ki icazəlidir ki həmin bu Allahi söyən batindədir Allahı, batində, Allahı tanısn muvahhid olsun Allaha iman etsin mümkündür deyir budur cəhmilərin nəqdisidir fizə uqimətu alehim hucce və olar deyir, hüccətlə deyir. Hüccət qaldırılarsa, nasla, icma ilə o zaman deyir həm batında, həm zahirdə dir kafir olur. Qalu haza yakdədir annə zəlikə mustəzim litəzkibəl-batin. Bu dir o səbəbdəndir deyirlər ki, dediyi dir batındəkidir, yəni küfrüdir gərəkdirir. O da deyir təkzibdir, yalanlamaqdır. Yəni mümkün də ondan qabaq ki, qəlbində iman olsun. Sübut olundandan sonra hüccət qaldırılandan sonra biz bilirik ki, yox qəlbində səndimə ancaq təkzib imiş bunda. Yəni qaydırıq qəlbinə. Yəni Allah söyənin qəlbinə qaydır. Allah söyəni, Rəsulu söyəni Allah üçün biridir, deyəni qəlbinədir baxılır. Yəni sübut olunandan sonraki qəlbindəki təkzibdir. O zaman deyirsən ki, yəni hə, o, bu zahirdə də onun əlaməti imiş, səndimə. Vo anəl iman yestəlcə adu zalik feykaləhum ma'an Məana əmran məlumən. Onlara cavab olaraq deyir ki, bizdə deyir iki məlumdir, cavab var. Biridir dindən zəruri bilinir, ikinci də deyir, yəni düşünəndədir, ağıldandır zəruri bilinir. Əd dindən zəruri bilinən odur ki, fe'lənə nə'lemu enna masabba Allah və rasuluhu taw an biğeyrik karhin, bel men təkəlm bi kelimatil küfr ta'i an gayr mukrahin, mukrahin və men istehza billahi və ayatihi və rasulih fevə kafirun bāthun və zāhira. Birinci sual onu biliriki ki, biz kim Allahı söyərsə, Rəsulunu söyərsə öz ixtiyarı ilə heç kəs məcbur edəmiyib. Öz ixtiyarı ilə söyür. Bel mən təkalim bi kelimətül küfr. Əksinə deyir, yəni küfr kəlmələrinin hər hansını öz ixtiyarı ilə deyir, heç kəs də onu məcbur etmir. İsteyzədir Allahın Allahla ayələrinə, Rəsulu ilə. Budur həmdir aşkarda, həmdir batında dir kəfirdir. Yəni nə ağlarsan ki, onun batınını O, həm aşkərdə həm zahirdə həm batində deyir ki afirdir. O innə men qale inne misl hazi qad yakunu fil batin mu'mina billahi və innamə huve kafir fil zahir. V o kəslər ki kimlər ki deyirlər ki batında ola bilsin mömündür amma zahirdə e, kafirdir. Fe innu hu qale qawlen ma'lumul fesad biddarur min ad-din. O zaman deyir o kəsdir. Yəni dindən zəruri olan, yəni onun fəsaddlığı dindən zərurini bil, zəruri bilinir deyir. Onu dediyin Və cəzədir Allah kəfərlərin sözlərini Quranda və hükmə bəkərlərin və istihqaqımlə vaidə bəha. Çünki də Allah deyir Quranda kəfirlərin dey sözlərini dey zikr edir və onlara dey kəfür hökmü verir və onlara dey cəzaya layiq istihqaqdır hökm qərarı çıxardır. Və əgər onların küfrlü sözləri şahidlik etmə mənasında olsaydı, əgər onların küfrü sözləri sadəcə bir şahidlik olsaydı, yəni mən filan şahidlik edirəm, ola bilsin səhv eləmişəm, yalan çıxsın, ola bilsin doğru çıxsın, hə? Əgər dir, bu belə olsaydı, sənin dediyin kimi, yəni qəlbə qaidan məsələ olsaydı, Allah deyir ona küfr hökmü verməzdi, düzdür? Yəni sən deyirsən ki, şahidlik edəmişəm də, hə? Şahidliyim ola bilsin səhv çıxıb, yal안ılmışam, ola bilsin düz çıxıb. Düzdür? Deyir bu şahidlik kimi olsaydı, sən dediyin kimi, "Bəlkən yen bə ən la yuəzzibə illə bişərtı sıdqı şəhadə." O zaman deyir onlara, deyir əzab ancaq hansı şərtlən olardı? Şəhadəti doğru çıxdı, yox, səhv çıxdı. Buna baxılıb deyirlərdi. Yoxsa ki deyilməzdir ki Allah Tala Quranda deməzdir ki Laqad kəfərəlləzîne qəlu innallaha thaləsu seləsə. Artıq küfr etdi deyir o kəs ki dedi. Dedi bu kəlməni küfr etdi deyir. Wə məmin iləhin illə ilahun vahid. Allahdan başqa isə heç bir ilah yoxdur. Yəni ilah yalnız bir ilahdır. Quləm yəntəhu əmmə yəqulûna le yəmassənəlləzîne kəfəru minhum əzabunəlim dir. Onlar bu kəlmələrindən əl çəkməsələr, onları nə gözləyir? Ağır vericidir Rəza gözləyir o kafirləri. Və başqa ayəd Allah təala buyurur. Ləqad kəfərəlləzîne qəlu innallaha ul-məsiḥul məsiḥu ibn məryam. Yenə də deyir ki, o kəsələr kafir oldular. Hələ bu sözü deməklə ki, Məsih alan nədir? Allahın özüdür. Və qāla al-məsiḥ, Məsih isə deyir ki, yəbuney İsrail, ey ban İsrail, e'budullaha ve rabbi ve rabbikum. Ey ban İsrail, Allah'a ibadet edin, mənim Rəbbimə və sizin Rəbbinizə. İnnahu men yushrik billahi faqad harrama Allahu alayhi'l-cenne. Həqiqətən kim Allah'a şərik qoşarsa, yəni siz Allah'a şərik qoşdunuz sözü ilə kim Allah'a şərik qoşarsa, Allah ona deyir cənnəti dir, haram etmişdir və onun qalacağı yerdir, sığınacağı yer cəhənnəmdir və zalımlara da heç bir köməkçi olmayacaq. Yəni bunlar hamısının nədir? Hükm onun axirətinə, onun cəzasına hamsını yəni ki Allah Tala bir kəlməyə bağlayır. Zahirdə olan bir kəlməyə bağlayır. Səss edirsən ki, zahirdə küfr ola bilər, amma batında elə bir mömin ola bilər. Yəni cəza çəkməyə bilər. Yəni bu din, bu naslar açıq-aşkar bildirir sənin batilliyini. Bu birincisi, hansı ki, Əhlusunnan etiqadına görə küfr həm zahirdə olur, həm batında olur. İkinci odur ki, Kəfir zahirdədir, batində deyil, hə? Mən yukhəməlihi bil küfr zahiran dunal batin. Kiməkidir zahiran küfr hökm verilir, batınla verilmir. Həmlən aləmə azharuhu minəl küfr. Yəni zahirən küfrü bizə izhar etdiyinə əsasən deyirik bunu. Fəliyə yüzdən bir küfrü hi batını, lakin batindəki küfrünə qərar vermirik. Zahirdəki küfrünə qərar veririk batındakı küfrünə qərar vermirik. Le annabatinuhu ilallahi. Çünki onun batini də artıqdir, Allah'a qayıdır. Kemeseli ehli fətra. Fətra əhline misalı kimi. Demirik ya, bu bunu gərəkdir yoxsa yox? Deyirik ki, zahirən gördüyümüz bundan şirktir, küfrdür. Zahirinə görə küfr hökmü verəcəyik. Batınısa Allah'a qaytarırıq. O da iftərə əhli misal misalı kimi. Wa men ulhi bihim ve onlara aid olan, onlara nisbət olunanlar da həmçinin mimme vaqa'a finna vaqit kimlər ki, deyir, İslam pozacaq əməllərə düşüblər, cahilliklərindən dolayı və o yerdəki, hardakı elm almaq mümkün deyil. Adam vücud mükteda ət-ta'allum. Yəni elm almaq orada mümkün deyil. Soram deyir ki, fəmən irtək irtək kebə nakidan min nəvəqdil-isləm və islamı pozacaq şeylərdən hər hansınısa yerinə yetirərsə, min men lehü uzrun, hansına ki üzr var bu işdə. Fə uzruhu fima beynahu və beyne rabbih. Lakin onun üzrü deyir, özüylə rəbbi arasındadır. İslamı pozacaq şey edib. Üzrü var. Lakin o üzr deyir, onunla rəbbi arasındadır. ولكن الحكم عليه بأزهره في الدنيا لكن dünyada bizə izhar etdiyi hökmi nədir? Kəfir hökmüdür. Batın isə deyir fə hükmuhu hükmu əhl-i fətərə. Batının hökmü isə nədir? Fətrə əhlinin hökmüdür. Aydındır? Fə men lem tabluhu da'wa və onlar əhl-ül fətrə və kimə kidir dəvət çatmayıb odur fətrə əhlidir. Mim men təbliğ u hum ərsələ və lə yesməu bil-rəsul kimlər kidir ki kimlər ki risalə çatmayıb rəsul barəsində eşitməyiblər, Quran barəsində eşitməyiblər və onların hökmündə olan digərləri yahmiluna yuhmaluna alazahir əmri minə şirk vəl küfr onlar də zahir iş, işlərinə görə ehtimal olunurlar şirk küfr etdikləri etdiklərinə görə batini isə dədir Allah aiddir çünki fətra əhli və onların hökmündə olanlar axirətdə nə olacaq imtahan olunacaqlar kəmə qara rəzəlikə əhlül ilm fi bəbihi necə ki bunu öz babında elməhlili qeyd etmişdi və bunun misalı alimlərin sözündən elməhlilinin sözündən qala alləm əbdüləziz ibn bəz rəhiməllah allame Abdulaziz ibn Baz rahimehullah buyurmuşdu Mensebata annahu min ahli'l-fatra ve lem tabluhu risale ve la davwa fe hazı emruhu ila Allah Kimin ki kimdəki təsbit olunarsa subut olunarsa ki bu fətrə əhlindəndir ona risalə çatmayıb ona dəvət çatmayıb onun işidir Allah'a qayıb qaydır Lakin hükmü fi dunyada hükmü kuffar, hükmü cahiliyyə. Lakin dünya hükmüdür, onun kəfirlərin hükmüdür, cahili əhlinin hükmüdür. Odir qüsullanmır, onun üçün cənazə namazı qılınmır. Hükmüdir, hükmüdür cahiliyyə hükmüdür. İzəkənəfi nəfsil əmr ləm təbluhud dəva vələ risala. Əgər ona deyir, dəvət çatmayıbsa, risalə çatmayıbsa, fəhəzələ hükm əhlə fətərat. Ona deyir, yəni fətra əhli hükmü verilir. İmtahan olunur qiyamət günü səhirəyə əsasən. Femen ata dakhala al-jannah kim itaa'at ederse cennete girer kim asi olarsa cehenneme girer wal hasul annahu hadisun sahih ve netice olarak götürür ki həmin bu qeyd etdiyimiz hədis sahih hədisdir. Başqa yerdə rahimehullah bildirir ki men araf urifə bil aqidatil faside eş-şirkiyye kimdir fasid şirki əqide ilə tanınarsa Fasid şirkə əqide ilə tanınarsa, latuq bel zəbihatuhu onundir kəstiyidir, qəbul olunmaz. İzə kəynə beynel müslimin fəla uzrə lehu. Əgər müsəlmanların içindədirsə, onun heç bir üzrü yoxdur. Li'annəhu lam yes'al və lam ybāl. Çünki soruşmadı, fərqinə də varmadı. Feyzə arafa en ən urifa annəhu ya'budu qeyra Allah mimmen yusammunahu bil awliya, yə bilinərsə ki, əgər Bu adam Allahdan qeyrisinə ibadat edir. Hansılara ki övlüyə ad verilir. Necə ki bədəviyə ibadat edənlər, Hüseynə ibadat edənlər, Həsənə ibadat edənlər, Əliyə radiyallahın ibadat edənlər, həmçinin İbn Ərəbiyə ibadat edənlər və qeyrilərinə ibadat edənlər. Kimləri ki övlüyə adlandırılırlar. Deyir ki: "Həulə kuffar." Onlar da şafirlərdir. "Lə tu kəlzəbihatuhum." Kestikləri yelməz. و هكذا غيرهم و elece də başqaları hansılar ki Allahdan qeyrisinə ibadat edirlər, nəzir deyirlər, qurban kesirlər, istighasa edirlər. İleyə həzə şirku əkbər çünki etdikləri böyük şirkdir. Həzə əmel əl-cəhiliyyə, cəhiliyyə əməlini edirlər. Həzə əmel Quraysh, bu Qurayshindir etdiyi əməldir və onların mislində olan müşriklərin Hubal'la, Lat'la, Uzza ilə etdiyi ehtiyami əməllərdir. Həmçinin Nox elə salamın gövmünün ehtiyə aməllərdir vadla, suvarla və bu kimi mislində bütlərlə. O misli həvlə və bunun kimi mislində olanlar yu təbərun mimmen qamət aləyhi el al hucce li-ənnəhum beynəl muslimin. Onlar kimlərdən sayılır? Kimlərin ki, üzərindədir hüccət qalxıb? Nəyə görə? Çünki onlar müsəlmanların içindədirlər. Yəni baxmayıb, axtarmayıb, maraqlanmayıb, eşitmirib fərqi yoxdur deyir. Müslümanların içindədir. Kimlərdən sayılır, kimlərin ki üzərində hüccət qalxıbdır. Onlardandır sayılır. Waqa'd balahumul Qur'an və balaghat humur əs-sunnə. Çünki onlara deyir, artıqdir Qur'an da çatıb, sünnə də çatıb və onlara deyir, alimlərin sözü də çatıb. Şey və men lem yubellih şey minzəlik və innəhumu muridun la ybali və la yəsəl. Lakin deyir kimə, ki, məki çatmayib. Nə məna çatmıyam? Kimki araşdırmır, götürməyib, o deyir, mu'redddir deyir. Çünki ləyü bəli və lə yəsəl. Fərqinə varmır, vejnə almayıb və soruşmayıb. Mu'redddir deyir o. Müslümanların içində yaşayır kimə ikimdəki imkan var, quran oxusun, kimdə kim imkan var, sunnanı bilsin, kimdə kim imkan var, alimlərin sözünü bilsin, lakin özü maraqlanmır, vejnə almır, deyir bu kimdir? Mu'redddir deyir. İbn Baz rahimehullah deyir. Sonra ikinci qismi qeyd edir. Əmmə men kana fi biladin ba'ida 'anil muslimin indi İslamdan müsəlmanlardan uzaq olan ölkə, ölkələrdə yaşayanlar Onlar deyir fetrə əhlidir ellazeina lam tabluhum da'va kimləri ki dəvət çatmayıb və lam yasma bi qawli llahi və la rasulihi Allahın sözünü, Rəsulun sözünə eşitmiyiblər həzələ hukmu fi el-kəfəratu dunyavi onların da hökmüdür dünyəvi kafirlərin hökmüdür Lakin deyir, əmridir, onun işidir, axirətdə Allah'a aittdir. Fəl hukmu dunyavi ilə dunyavidir hökümə gəldikdə. Onun kəsdiyi yelməz. Nə qədər ki o deyir, küfr əməlidir, kəsdiyi yelməz. Lakin əmruhu ilallahi yawməl qiyamə. Lakin onun işidir, Allah'a aittdir qiyamət günü. İmtahan olunacaq qiyamət günü Allahın əmrlərinə icabət etsə cənnətə girəcək. Əcə olsa dincənnəmə girəcək. Hazə huwa as-sahih fi ehli fətra. Fətra əhlində gələn səhih rəyddədir budur. İbn Baz rahiməhullahın sözü. Və qaldı bizdə axırıncı punkt, axırıncı məsələ. Bu ilə bitiririk, yəni bu kitabı. 11-ci məsələ. Etlaq ba'd man daxilət ali şübhətu li'irca fi asrina. Günümüzdəkidir, yəni iricə şübhəsini daşıyanlar belə ifadə edirlər. Lə kufra illə bi-i'tiqad. Küfr yalnız etiqadla olur. Bu bundan qabaq ki, mövzuyə bağlıdır. Küfr yalnız etiqadla olur. Yəni fəillə, əməllə, sözlə, şəkllə bunlarla yox. Wa annahu tahtamilu wajhan ṣawāban wa annahu himālatu awjahin talbisa talbislə və ta'miyatan. Təlbisə, və, və güyəm ki, deyirlər ki, kim deyərsə ki, Kim deyirsə ki, küfr yalnız etiqadla olur. Güyəm ki bu sözün doğru ehtimalı da var. Yəni o sözə baxılır. Orda doğru ehtimal da çıxardı, çartmaq olar. Bu deyir təlbisdir, deyir. Doğrusu odur ki, burada deyir ircalıqdan ircalıq əqidəsindən başqa bir ehtimal yoxdur bu sözdə. Yəni küfr yalnız etiqadla olur. Bu sözdə deyir ircalıq əqidəsindən başqa bir ehtimal yoxdur. Əmme selef selefə gəldikdə wamen tabiəhum və onlara tabe olanlara fequlun deyərlər ki küfr ehtiqadla olur, sözlə olur, əməllə olur, şəklə olur. Və alə zəlikə icməuhum kemətəqətdə və onlar da bu üzərində diricmə ediblər. Necə ki bundan qabaq qeyd etmişdik. Və ona görə Şeyxül İslam İbn Teymiyyə Rəhiməhullah buyurur. Yəni bu ayəni gətirərək latə təziru qat kəfərtun bədi imənikum üzrhaqlıq etməyin siz artıq İmanınızdan sonra kafir oldunuz. Deyir ki rahimehullah: "Femen qale bi lisanihi kelimatel kufrin min geyri hacetin, amidan laha, alimen bi enne kelimatu kufrin fe innehu yekfuru bi zalika zahiran ve batinan." Kimdir dili ilədir küfr kəlməsi deyərsə, ehtiyac olmadan, qəsd edərək o sözü, bilərək ki bu küfrdür də, hə? isteza edib də bilir də sözünədir. Hə? O deyir, yəni həm zahirən, həm batinən dir kafir olur. "Vela yecuz" ən you qal və deyilməz ki, icazəli deyil. İcazə icazəli deyil ki, bu cür nə deilsin ki, innahu fil batin yajuz an yakunu mu'mina. Batında mümkündür ki, o mömin mü sayılsın. <coughs> bu söz deyilməzdir. <noise> Fino yekfuru biz çünki deyir, "O men qale zelike faqat meraqa min al-islam." Kim belə deyərsə, İslamdan çıxar deyir. Və deyir ki, subhanahu. Allah Tala buyurur. Mən kəfərə billahi min bədii imanihi illə man ukriha və qalbu mutma'innun bil iman və lakin man şərəh bil küfr sadra fə alayhi gəzəbu min Allah və lahum əzabun əzim. Bu ayəni gətirən Əhl-i Sürəsi 106-cı ayəni gətirir, deyir ki, mən kəfərə billahi. Kim Allah'a küfr edərsə imanından sonra imanından sonra, yəni ikraqlı halda yoxdur ikraqsız küfr edərsə İllə men ukriha wa qalbu humutma'innu bil iman. İkrahlı və qeyri-ikrahlı kim küfr kəlməsi işdədərsə, ikrahlı və qeyri-ikrahlı fərqi yoxdur. Hər iki halda dir kafir olur. İkrahlı və qeyri-ikrahlı hər iki halda kafir olur. Yalnız istisna hansıdır? İllə men ukriha wa qalbu humutma'innu bil iman. Yalnız o ikrahlı ki, qəlbi imanla mutma'ındır. Qəlbi imanla mutma'in olan mukrih qəlbi imanla mutmain olan mukrah. Obru mukrah yox. Mukrah iki cürdür. Mukrah hansı ki məcbur etdirirlər o kəlməni demək və desə də fərqinə varmır. Mecburdur sadəcə deyir. Ehtiqad etmədiyərək əksini, imana ehtiqad etmədiyərək. Və mukrah hansı ki qəlbində iman var, mutmain də o imandan və lakin məcbur edirlər mukrahdır. Aydındır? Ona görə Allah Tala birində, birincidə fərq qoymur. Deyir ki, men kəfra billahi min ba'di imanihi. İmanından sonra Allaha küfr edir kəlmə ilə. Sonra istisna gətirir qeydlə. Mukrah mutma'in bil iman. Çünki dalıcan Allah Tala digər qeydi gətirir. Lakin men şərəh bil küfr sadra, lakin ikrahlı halda küfrə köksünə açan fe alayhi gadavu min Allah. Onun üzərinə Allahın qəzəbi var. Wa lahum azabun azim. V onlar üçün əzəmətli əzab var. Şeyhülislam gətirir bu ayəni izah edir. V deyir ki, ma'lumun ennahu lem yurid bil küfr huna i'tiqadul qalb faqat. Yəni məlumdur ki, bununla Allah Tala burada qəlbin etiqadın ancaq qəsd etmirdi. Sözün özünü qəsd edirdi. Düzdür? Le en nazalike la yukrahur racul alayhi. Çünki qəlbin etiqadına kimsə ikrah edə bilər ki? Kim məcbur edə bilər ki? Kimsə qəlbində etiqadını bilir ki ki ikrah etdirsin, qəlbinlə də belə düşün. Kim bunu edə bilər ki? Yo, dildə dedin, qəlbinlə də de dinlə onu. Kim eləyə bilər ki bunu? Kim qəlbinə girə bilər ki onun? Demək bu kəlmə küfr olur kelməyə görə, dediyinə görə. Düzdür? Ona görə Şeyh Hüsnam deyir ki, məlumdur ki, burada deyir qəsd olunan deyil, qəlb deyil ancaq. Çünki deyir, yəni li'en zalika la yukrahu racul alayhi. Çünki qəlbə görə bir kişi məcbur ol ol oluna bilməz. Düzdür? Va huwa qad istisna man ukriha və lem yurit man qala və i'tiqadı. Və Allah Tala deyir, istisna etdi kimləri? kim məcbur halındadır, mukrahdır. Vələm yuritme qal və iqadə. Lakin dedikni istəmir desin və ona etiqad etmir. Aydındır? Ləənnuhu istesnə el-mukraha və huve la yukrahu alal aqdi vəl qawli. Çünki Allah təala deyir, mukrahi də istisna etdi. Bir insan da deyir, həm etiqadına, həm sözünə görə deyir məcbur olunmur. Ancaq sözünə görə məcbur olunmur. Düzdür? Və inma yukrahu al-qawlu faqat ancaq sözünə görədir məcbur olunur. Düzdür? Fə ulimə annahu arada min takallum bi kalimətir kufri alayhi ghadabu minallah və bununla bilinir ki sözün özünü deməkdir. Sözün özünü demək onun üzərinədir Allahın qəzəbi düşür. Və onadir əzəmətli əzab aid olunur. Bu annahu kafirun bi zalik. Bu dediyinə görə kafir olur deyir. Illə men ukriha Yalnız istisna orada deyir o kəsdi o mukrahdı ki qəlbi deyir imanla mutmaindir. Lakin e, e, orada istisna yalnız o mukrahdı ki qəlbi imanla mutmaindir. Sonram deyir ki: "Valakin man sharaha bil kufr sadra", lakin küfrə deyir köksünü açarsa min al-mukrahin kimlərdən ikrah olunanlardan, məcbur olanlardan qəlbini köksünü deyir küfrə açarsa Kimlərdən söhbət gedir? Mukraxlardan. Fa innahu kafirun aidan. Oda deyir kafirdi. Mukrax da deyir ki, afirdi. Aydındır? Ki qəlbinə onun kim şey məcbur etdirib ki, qəlbinə. Fasara kullu men takalleme bil kufri kafiran. Demə hər küfr sözü işlədən hamısı deyir kafir oldu. Hamısı kafir oldu. İstisna yalnız o kəsdir ki, Dili ilə də, dilərlə də onu təsdiqləməz. Qəlbi ilə yenə mutməindir imandan. Aydındır? Və el eləcə də deyir Allah Tala, deyir istəyizə edənlər haqqında deyir. Lätəətəziru qad kəfərtum bədi imənikum. Üzr haqlıq gətirməyin, siz imanınızdan sonra kafir oldunuz. Fə beyyinə enəhum küffar bil qaul. Və Allah Tala bəyan edir ki, onlar də sözlədir ki, kafir oldular. Mə annəhum ləm ya'taqidū ṣiḥḥatahu baxmayaraq o dedikləri sözün səhihliyini belə etiqad etmirdilər. Məzələnir də o doğru da saymır. Anəqdot danışan doğru sayır bəyəm, cənnət cənnəmdən danışır. Doğru saymır ki, çünki etiqad etmir ona. Düzdür? Amma dediyi söz-sözü küfrdür. Nəyə görə? Hāzə hə babun wāsiun. Bu geniş babdır. Və fīhi fīhi mətəqaddəm min en Bunun fiqhi, bunun düşüncəsi odur ki, mən min an təsdiq bil qalb qalbda olan o təsdiq manəçilik törədir həmin o kəlməni deməyə səndə qəlbdə sadiq sadiq təsdiq varsa sadiq sensə qəlbdə sən o kəlməni ağzına ala bilmərsən o kəlməni istəyə bilmərsən hə o feili istəyə bilmərsən yenə çünki o feil nədir alçaltmaqdır o feil aşağı görməkdir aşağılamaqdır istezə düzdür Yüngül görməkdir deyir. İstihana və istikhfefdir deyir. Kəma annəhu yucbu'l mahab və tazim necə ki qəlbdədir sevgi və təzim var. Bu dirs xışdırır deyir o aşağı görməyi. Bu təzimdir. Yuxarı görür deyir, təzim edir. Aşağı görməyis xışdırır deyir o. Qəlbdə deyir təzim olmadığı üçün deyir o, deyir. Aydındır? Qəlbdə o təzim olmadığı üçün bu sıxışdırır, onu çıxardır. Aydındır? Oktədəhu vücud həzə və adam həzə Əmrün cərət bihi sunnatullah fi məxluqat. Və birinin olması, digərinin olmaması, olmaması, yəni bir-digərini sıxışdırması, budur Allahın deyir, məxluqatları üzərində olan deyir, bir sünnətidir. Bir qoyduğu qaydasıdır. Aydındır bu? Və ona görə deyir ki, axırda fəlkəlu vel fi'lu. Sözdə, fəildə əgər özü özlüyündə aşağılamanı daşıyırsa, yüngül baxmağını daşıyırsa Bu deyir, gərəkdirir nəyi? Qəlbindəki faydalıdır təsdiqin olmamasını, həmin o təzimin olmamasını, həmin o inqiyadın o təslim təslimiyyətin olmamasını deyir. Və bu, bu özü də deyir küfrlüdür. Şeyhülislam deyir bunu. Başqa yerdə Rəhmanullah deyir ki, "Fəmen qale o fe'ale məhuva kufrun kâfera bizalik." Kim bir söz deyərsə, bir əməl edərsə, hansı ki o küfr olar, onunla deyir kafir olur və in ləm yəksəd an yəkunə kəfərə qəsd etməsə də ki kəfir olmağını kəfir olmağını qəsd etməsə də belə lə yəksudül küfrə ahəd illə məşallah çünki heç kəs onsuz da küfrü qəsd etmir kəfir olmağı qəsd etmir yalnız Allah istədiklərindən istisna yəni əksər insanlar küfr olmağını qəsd etmir ki amma deyir bu kəlməni düzdür dərirəli dediyinə görədir kəfir olur etdiyinə görə kəfir olur və sonra am deyir ki şeyh fozan Hafizullah deyir, soruşulur. Axırı duje. Həltəsi həz il məqulə. Bu kəlmə dirsə sahih sayılırmı? Kim ki deyir ki, iman sözdür, əməldir, etiqaddır, artır və azalır. Və kim bunu digər sayə, bütövlüklə ircallıqdan xilas olmuşdur. Yəni dedim bu kəlməni, vsö. So, Rax adam, irmürciallıqdan çıxdım. Hətta o qala, hətta belə bir söz işlətsə belə onunla yanaşır ki, küfr yalnız etiqadla və inkarla olur. Yəni bunu dedim, dalıca da bunu dedim. Yəni onsuz da bunu demişəm də, ictiyallaqla xilas olmuşam. Şeyx Rəhimov həfzəullah deyir ki, həzə tənaqud. Bu ciddi yaddır deyir. Ləənəhu zəqələ küfrə illə bi-i'tiqad au juhud fehəzə yunāqəqə qəuləhu. Çünki əgər deyirsək ki, küfr yalnız etiqadla və inkarla olur. O zamandır bu söz bundan qabaq dediyi sözü deyir. Pozur. Hansı ki demişdi ki, iman sözdür, dillə deməkdir, qəlbdən etiqad e etməkdir və əzalarla n əməl etməkdir. Bu sözü deyir Pozdur. Ləənəhu zəykanəl iman qawlan bil lisan və etiqadan bil cenen və əməlan bil cəvarih. Çünki iman əgər deyir dillə demək idisə, qəlblə etiqad etmək idisə, əzalarla əməl etmək idisə, artırdı və azalırdısa, asilliklərlə, itayətlə ilə artırdı, asilliklərlə azalırdısa, bunun mənasıdir odur ki, mentəxəlle anil əməl nihayiyan kim bütövlüklədir əməllərdəndir xalidirsə, boşdursa, fe innəhu la yekunu müminə. Odur mömin sayılmazdir. Çünkidir imandir bu şeylərin məcmusudurdir. Hamısı bir yerdədir. Ləyyek fi bə'dəha. Onun bəzisidir yetərli deyil. Və küfr leysə məksuran aləcuhud. Küfr də deyir, yalnız deyir, inkarə deyir. Həsr olunmayıb, bağlanmayıb. Və innə məcuhud nov min anvaihi. İnkar sadəcə küfr növlərindən biridir. Biridir, hamısı deyil. Çünki küfr deyir, sözlənə olur, fəilnə olur, etiqadla olur, şəklə olur. Kəme zəkərul uləmə zəlik. Necə ki alimlər bunu zikr etmişdi. Unzur bəb əhkəmil murtad min kutubil fikr. Bunun üçün deyir, bax deyir. Mürtdənin əhkamları babına fik kitablarında Şeyh Fauzan deyir, rahimeh həfzəhu. Valeyi yuləmbutləm zə bəzi mürciəti əsrinə annə məqulətü küfr illə bii'tikadāt min əqwāli əhlüs sünnə. Və bu üzərində deyir ki, yəni nəticə olaraq deyir ki, müasir mürciələrə hansılar ki iddia edirlər ki, küfr yalnız etiqadla olur sözü Bu da ehli sunnanın sözlərindən biridir. Bu dir söz batildir. Yəni güyam ki deyirlər ki, bu ehli sunnan sözlərindəndir. Niyə siz bu sözü qınayırsınız? Bu deyəni qınayırsınız? Lənnəhumə min küfrin fi zahir illə və huwa məsbuq bil küfr el batin. Həmişə o bəxd dedikləri, yəni elə bir küfr zahirdə yoxdur ki, mütləq ki ondan qabaq, yəni batında o küfr onu qabaqlamasın. Bu da onların sözlərindəndir. Yəni niyə görə qınayırsınız bu sözləri? və anə küfr zahir inəmə kənə küfrən ləənə dələ əl küfrü l-batin. Və zahirdə də deyir küfrdür, ona görə küfr sayılır ki, batindəki küfrə dələt edir. Bu da hamısı murciaların sözlərindəndir. Və bu şeylərin hamısıdır batilliyin subut etdiyi və qeyrə həmənəl qavāidəl ircaiyə və digər yəni murciaların qaydalarını əllətə yüləb bir suhə əshabuha libasə sələf hansı ki deyir e, murcə kəlmələrinin sahibləridir. E, sələfin donlu giyinib sələfin adından çıxış edirlər. Hansı ki, sələfdir onlardan, deyir bu şeylərdəndir uzaqdır. Və bu həz eydan yu ilə fərq beyinə əqidə sələf və bununla da həmçinin bilinir sələfin əqidəsi arasında fərq. Yəni təkfir mövzusunda murcialarla. Və mübəyyənsin murcətli sələf əşhedil mübəyyən və murciaların sələflərindən arası nə qədər də uzaq olması Ätigad, və mubaidətuhu li sahih al-i'tiqad və həmçinsə i'tiqad nə cürdə uzaq olması əzəm minə beyne al-məşrikayn yəni o uzaq ki yəni iki məşrik arasında uzaqlıq qədər və bu ilə bitiririk yəni bu mövzunu bu kitabı Allah subhan təala bərəkətdə eləsin faydalı essiniz pankalam həm də keçəkdən lay ilə təsəvhürə